Allah kərimə də şəfa versin. Amin, amin. Həkimlərin sayəsində ayağa qalxsın. İnşallah. Vəziyyəti necədir? Zar belə də. O deyil, ha? Çox ürək açan deyil vəziyyət. Yeriyə bilmir, ha? Yox, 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 yeriyə bilmir. Yataqdadır. Ya, ancaq yatıb uzanır. Çox çətinliklə də adam tanıyır. Keçən dəfə getdim yanına. Belə bir söz var, deyil, dərd verir, dərman da tapılır. Bəs buna dərman yoxdur, ağa? Allah bilən məsləhətdir.